Prosto buranın içerisine girmek lazım. Sizin faaliyetiniz orada devam etmelidir. Götürün oğlum. Biz tribuna bakın. Biz gerek problem çekelim. Bu mitingin kabağını çekmek. Bir sus bana mitingi ona göre koyduk. Biz bir rahatsız. Kabul olun. Biz maaş peşe faaliyetin geri yetinmişsin. Zamanın arasında olmak istedim. Zamanın arasında yığılın. Ne oldu? Biz hemşe bütün çocuğu demişik. Bu miting değil. Ben de vatandaşlarla şikayetimiz yoktu. Mitingde razılaştırılmıştı. Bunu başa düşün. Ama her şey onlara da olacak. Bunlar olmuyor. Size ne derler ki? Hangi istikametten size sefer edin? Bu işleri orada istikamet eğer de burada 5 metre koymuyoruz ki 15-20 metre ile satacağız. Biz de tehlike görmüyoruz. Buradan da tehlike orada değil bir tehlike. Yok öyle o işleri miting sizden arası cesi gösterdi anlaşıldı. Cesin sensin. Yığışan yerleri bir olsun. Eğer her hansı bir hadise baş verirse cesinde yığışsınlar. Her hansı bir hadise onda mitingçi de var. Mitingçi de var. Mitingi buna da başka bir tehlike. Ne de bunlar da miting edeceğiz böyle. Götürün. Bu babaktan böyle arkadaşlarına bakın. Demeli problem yaranıb, problem nədən ibarətdir? Polislər, jurnalistlərin reşotkanın içərisində olmasını istəyirlər. Mitingin təşkilatçısı kimi biz buna qarşıyıq və hesab edirik ki, jurnalistlərin peşə fəaliyyətinin yerinə yetirilməsində mani olmamalıdır. Ona görə də jurnalistlərin nəzərinə çatdırırıq ki, biz mitingin təşkilatçısı kimi sizin sərbəst peşə fəaliyyətinin yerinə yetirilməsinin tərəfdarıyıq və sərbəst şəkildə mitingçilərin arasında gəzə bilərsiniz, istənilən yerdən şəkilləri çəkə bilərsiniz. Bu reşotkalar mitingin din şəraitində maneəsiz keçilməsinə mane olur. Ona görə də polisdən xahiş edirik. Bakı şəhər İcra Hökuməti bu aksiyanın keçirilməsinə razılıq verir və bu aksiyanın keçirilməsinə mane olmayır. Xahiş edirik sizdən. Hakkında kanunda gösterilmiyor ki polis aksiyanın nece gideceğini müeyyinleştirecektir. Her bir jurnalist öz peşe faaliyetini yerine getirmekten serbestdir. Ona göre de polislerden döne döne xahiş edirik. Jurnalistlerin peşe faaliyetini yerine getirmesine mane olmuyor. Darbada çıkan darbada niye yapmıyorsunuz? Nasıl mitinge görüyorum? Bir tane yaptığı mitinge kalktı darbada sokmuşsun siz bilemezsiniz. Neydi böyle? 30 bin adam var, stadyonda bu gelmiştiniz. Hayır, jurnalist ben gelip orada çekmeliydi. Orada buna infede. Şunu kafesli memur zaptı için jurnalist kafesli sokmuşsun. Bakan ne yapıp burada olsun? Siz de madalın da karşı dümezler. Reşotkaların manası olmayacak. Hiç kim o reşotkaların arkasında durmayacak. Boşuna eziyet çekmeyin. Mitingin arkadaşı vatandaşlardan da xahiş edir. Gəlsinlər qarşı tərəfə yığışsınlar. Polislerden bir
edirsiniz. Akşamın din şəraitdə maliyyəsiz keçilməsinə şərait yaradasınız. Sizin vəzifəniz bu akşamın təhlükəsini təmin etməkdir. Və bundan ötürü də siz adamları yoxlayıb bu meydana buraxmışsınız. Özünüz də meydandan kənarda olmalısınız. Xahiş edirik, meydanı tərk edin. Bu akşamın din şəraitdə maliyyəsiz keçilməsinə mane olmayın. Jurnalistlər öz peşə fəaliyyətlərini sərbəst yerinə yetirəcəklər. Mane olmayın. Müavizə ipdən içəri heç kimi bırakmasın. Müavizə kənarlaşdıracaqdır. Yəni müavizə kiməsə yaxınlaşıb demədən heç kəs ipdən içəri durmasın. Bir də bardiyonlarda duranlardan xaric edir. Bütün aşağı cəmaata qarışın. Aksiya iştirakçıları meydanda olmalıdır. Heç kim öz aksiya iştirakçılarını ayrı orada durmasın. Xahiş edir, gelin aşağı cəmaatın içində durun. Hamısını çəkib sonra onu reklam edəsindəki mitingdə mənzərə bundan ibarət idi. Ayrıca. Və hamısı çalışmalıyıq ki, həm görünüş yaxşı olsun, həm mitik nizam içərisində keçsin. Ona görə də hər kəsdən xahiş olunur ki, ümumiyyət deyilən sözlərə əməl olunsun. Bundan əvvəlki mitikdə işinin bayrağı qaldırmışdılar. Ondan əvvəl mitik meydanında bomba olduğu məlumatı yaymışdılar. Bu mitiqlə bağlı, mitiqin vaxtının tarixini dəyişdirilməsi ilə bağlı istiqamətində bir əngəl yaratdılar. İndi də bu reşetkaları bura düzməklə polis özünün mitingə müdaxiləsini nümayiş etdirməyə çalışırdı və adamlara göstərmək istəyir ki, burada bu meydanda hər şeyi biz müəyyən edirik. Biz də Bakı şəhər hakimiyyətinin razılığını almış mitiq təşkilatçıları kimi bildirdik ki, bu mitingi biz təşkil etmişik və bu meydanda nəyin necə baş verəcəyini biz edirik. Polisin işi buradakı təhlükəsizliyi təmin etməkdir. Mitingin nəticəsini necə gözləyirsiniz? Tələbləriniz var, aydın tələblərdir və bunun nəticəsini necə gözləyirsiniz? Bizim tələblərimiz, bayaq dediyiniz kimi, siyasi məhbusları azadlıqdır, azad etdir. Bütövlükdə Azərbaycan cəmiyyətində, Azərbaycan insanının yaşadığı ən müxtəlif problemlərə münasibət bildirməkdir. Və bu mitingin nəticəsi odur ki, biz Azərbaycan hökumətinə yerli təzyiqi təşkil edirik. Azərbaycan vətəndaşlarının hökumətə təzyiqini təşkil edirik və bu mitinglər davamlı olaraq Azərbaycan hökuməti islahatlara gedənə qədər davam edəcəkdir. Təşəkkürlər Əli Fəzli bəy. Əziz dostlar, biz ötən ayda burada toplaşmışdıq. Nə dedər ki, ləyaqətli vicdanlı insanlar şərlənərək həbs olunublar, onlar həbsdən azad olunmayıblar. Nə dedər ki, biz həqiqi azadlığımızı təmin etməmişik, bu meydanlara toplaşmaq bizim bir xalq kimi varlığımızın göstəricisi olacaq. Mən bir daha sizlərə gəldiyiniz üçün təşəkkür edirəm. Mən burada şəhid ailələrini, Qarabağ qazilərini görürəm. Onlar öz vətəndaş borcunu yerinə yetirib, yenə də buradadılar, bu mitingə dəstək verirlər. Mən onların da qarşısında baş əyirəm. Dostlar, bildiyiniz kimi bugün iki qat əlamətlər gündür. Bugün həm də bayraq günüdür. Bəli, 1918-ci ilin 9 noyabrında Azərbaycan Xalq Cümhuriyyətinin Nazirlər Şurasının qərarı ilə 3 rəngli bayraq öz təsdiqini tapdı. Və mən buna görə bu 3 rəngli müqəddəs bayrağı da salamlayıram. Bizim bayrağa sevgimiz və saygımız sonsuzdur. Məhz bunun göstəricisidir ki, bugün bu meydanda yüzlərlə 3 rəngli bayraq dalğalanır. Və mən bu bayrağı da salamlayaraq şairin sözü ilə deyirəm, torpağım üstünə kölgələr salan, mənim varlığımın cilası bayraq, zəfərdən doğulmuş göy türkdən qalan, qurt başlı bayrağın balası bayraq, üç rəngli bayrağın kölgəsində mən, qaraca torpağı vətən görmüşəm, zəfər güllərini dövr qədimdən, bayraq işığında bitən görmüşəm, bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Harda əcdadımın ayaq izi var, bu zəfər bayrağı orada dikəlsin. Kestiyi yerlərdə dağlar, yamaclar onun huzuruna salama gəlsin.
tarixdən qədimdir zamandan qoca. Mənim tarixim, mənim bayrağıma sancılan hilal, aləmə nur saçdı tarix boyunca, məbədlər başına tac olan hilal. Daim ucağasan, savaş günündə, əskər silahıyla səni tən görüm, yalnız zəfər çalmış şəhid önündə, səni alqış üçün, əylən görüm. Dostlar, əgər bugün Azərbaycanda azad sözünü tamamən məhv edə bilməyiblərsə, mübarizə çırağını tamamən söndürə bilməyiblərsə, bu ölkəni Şimali Koreyaya çevirə bilməyiblərsə, bu sizin kimi mübariz, ləyaqətli vətəndaşların və hər zaman mübarizənin önündə olan ictimai siyasi xadimlərin əməyinin nəticəsidir. Bəli, bugün öz ardıcıl, prinsipial, qətiyyətli mübarizəsi ilə mübarizənin simvoluna çevrilmiş liderlər var. Onlar heç bir təqibə, təzqə, məhrumiyyətlərə baxmadan sona qədər əzənin yox, əzlənin yanındadılar. Öz mübarizə nümunələri ilə xalqa bir böyük simvol olublar. Mən indi çıxışın sözü həmin liderlərdən birinə, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əl-Kərimliyə verirəm. Əziz həmvətənlərim, bugün bayraq günündə Azərbaycanın fədakar övladlarını bu bayrağı başının üstündə dalğalandırıb onu yenidən dövlət bayrağı etmiş bu mərd, ləyaqətli insanları ürəkdən salamlayıram. Bayraq bayramınız mübarək olsun! Azərbaycan! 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 Əzizlərim, bir neçə saatlıq da olsa, bugün ədalət bərqərar olub bu meydanda. Məhz sizlər, xalq hərəkatının veteranları, bu milli bayrağımızın yenidən Azərbaycanın dövlət bayrağı olması üçün olduqca böyük məhrumiyyətlər yaşayıblar. Bugün o bayrağın altında korrupsiya ilə məşğul olanlar, o bayrağın altında oğurluqla məşğul olub xalqa divan tutanlar son günə qədər müqavimət göstəriblər ki, o bayraq bizim milli bayrağımız olmasın. İndi Allah ağıllarını aldı, bir anlıq səhv edib, güya bizim mitingimizə mani olmaqdan ötrü bizim sabaha planlaşdırdığımız mitingi bugünə keçirdilər. Mütləq ədalət belə bərqərar oldu. Bayraq bayramında meydanlar yenidən bizim oldu. Bu millətin gerçək övladlarının oldu. Vətənlərim, bəlkə hətta sizin də bir çoxunuz fərqində deyil ki, bugün sizin indi bu meydana gəlib bu mitingi keçirməniz nə qədər böyük tarixi hadisədir. İndi bizim keçirdiyimiz mitinglər demokratik ölkələrdə, hətta yarım demokratik ölkələrdə keçirilən mitinglərlə müqayisə oluna bilməz. Hətta bizim əvvəlki zamanlarda özümüzün keçirdiyimiz mitinglərlə müqayisə oluna bilməz. İndi Azərbaycanda şər meydan sulayır. 100 nəfərə yaxın Azərbaycanın ləyaqətli insanı həbsdədir. Bugün Azərbaycanda bu çox da böyük olmayan ölkədə bütövlükdə 150 milyon əhalisi olan Rusiya və Belarusda olduğundan 2 dəfə artıq siyasi məhbus var. Bugün Azərbaycanda bütün Orta Asiya Respublikalarından daha artıq siyasi məhbus var. Amma
belə rejimlərin olduğu ölkələrin hamısında artıq cəmiyyət susturulub. Yalnız Azərbaycanda repressiyalar tüğyan eləsə də, Azərbaycanda yüzlərlə insan həbs olunsa da, hər bir ləyaqətli insan hər gün həbs durağı gözləsə də, yenə də minlərlə ləyaqətli insan ayaqdadır, meydandadır. Bu bir fenomendir. Mən sizin hamınıza təşəkkür edirəm buna görə. Bəli, bütün təzyiqlərə rəğmən, bu qədər həbslərə baxmayaraq, müxalifətə qarşı aparılan çirkin, böhtan, şər kampaniyalarına baxmayaraq, mənəvi terrora, qara piyara baxmayaraq, bütün gerçək müxalifət təşkilatlarının faktiki, iqtisadi blokadaya alınmasına baxmayaraq, bu ölkədə yenə də alternativlər var, yenə də bu ölkədə öz sözünü deyən partiyalar var. Xalq cəbhəsi meydandadır, Milli Şura meydandadır, Azərbaycanın mütərəqqi ziyalıları meydandadır, vətəndaş cəmiyyəti meydandadır, ləyaqətli insanlar meydandadır. Var olun! Əzizlərim, bir məsələni etiraf eləmək istəyirəm. Bizim hamımızın ayaqda olmağımızın, o cümlədən bizim siyasi məhbus olan dostlarımızın məhbəsdə də özlərini qürurla aparmasının, inamla aparmasının səbəbi sizlərsiz. Əgər siz sadə azərbaycanlılar bu ölkənin gələcəyinə, dəyişməsinə inamınızı itirsəydiniz, əgər siz yorulsaydınız, ruhdan düşsəydiniz, o zaman Azərbaycanın öndə gedən oğulları, qızları özlərini arxasız bilərdilər. Bəlkə onlar da ruhdan düşərdilər. Ona görə də bu günləri mən deyirəm ki, Azərbaycanda bu günləri ən qəhrəman insanlar, bu milləti öz kürəyində gələcəyə daşıyan insanlar sizlərsiz. Mənim vətəndaşlarım, Azərbaycanın bir çox bölgələrindən bura çətinliklə gələn insanlar var. Çox çətinliklə yol pulu tapıb bura gələn insanlar var. Qorxusuna qalib gəlib, iş yerini riskə atıb bura gələn insanlar var. Gənclərimiz var. Onlar çox ciddi şəkildə təqib olunurlar. Hər gün biri həbs olunur. Amma buna baxmayaraq, o insanlar hesab eləyiblər ki, susmağa haqqımız yoxdur. Darda olan məhbus qardaşlarımızı, bacılarımızı tək buraxmağa haqqımız yoxdur. Və mən bir daha vurğulayıram ki, bugün ölkənin bütün ictimai, siyasi strukturlarının ayaqda qalmağının səbəbkarı sizsiniz. Var olun, əziz dostlarım. Heç qalsın! Əziz dostlar, bəzilərimiz belə suallara rast gəlir cəmiyyətdə. Bizim mübarizəmizin məqsədini, nəticəsini tam da dərk edə bilməyən bəzi insanlar bizə sual verirlər. Onlar soruşurlar ki, onsuz da bizim buradakı tələblərimizi bu hökumət dinləmir. Onlar ümumiyyətlə xalqı dinləmirlər. O zaman bizim bu keçirdiyimiz mitinglərimizin mənası nədir? Biz nəyə nail olacağıq? Mən bu suala cavab vermək istəyirəm. Əziz dostlarım, əvvəla, bugün biz bu meydana toplaşmaqla, bundan əvvəl 12 oktyabrda toplaşmaqla və bundan sonra da toplaşacağıq inşallah. Biz ilk növbədə Azərbaycanı sevdiyi üçün, Azərbaycan vətəndaşlarının hüquqlarını müdafiə etdiyi üçün, insan hüquqlarının keşiyində olduğu üçün, haqqı yazıb danışdığı üçün məhbus edilmiş bizim ləyaqətli insanlarımıza sahib çıxırıq. Onların kimsəsiz olmadığının mesajını veririk. Və bugünkü bizim mitingimizin də əsas amalı ondan ibarətdir ki, bugün hökumətin şərliyib, cinayətkar deyib, həbsə atdığı o insanlara biz buradan dəstəyimizi ifadə edirik.
bilirik, onların qədrini bilirik, onları çox istəyirik, onları azadlıqda görmək istəyirik, onlarla biz həmrəyik. İkincisi, əziz həmvətənlərim, bizim bu meydandan Azərbaycan hökumətinə ciddi mesajlarımız var və bu mesajları çatdırmağın özü də böyük bir işdir. Birinci mesajımız ondan ibarətdir ki, sənin böhtanla, şərlə, quraşdırma işlərlə həbs etdiyin o ləyaqətli insanları bütün yalan təbliğatına rəğmən biz cinayətkar hesab etmirik. Nəinki cinayətkar hesab etmirik. Biz Azərbaycanın bu minlərlə ləyaqətli insanları, o siyasi məhbusları bağrımıza basırıq, onlara sahib çıxırıq. İkinci mesajımız ondan ibarətdir ki, siz bu repressiyaları həyata keçirəndə umurdunuz ki, Azərbaycan cəmiyyətini susturacaqsınız, bu millətin dilinə qıfıl vuracaqsınız. Amma biz buradan bəyan edirik ki, baxmayaraq ki, siz çox adam həbs etmirsiniz, bütün dünyanı özünüzə qarşı qoymuşsunuz, Azərbaycan cəmiyyətini sustura bilməmsiniz. Azərbaycanın müxalifəti də yerindədir, vətəndaş cəmiyyəti də yerindədir, Milli Şurası ziyalıları da yerindədir. Azərbaycan cəmiyyəti susmayacaq, pisliyi özünüzə qalacaq, özünüz özünüzü ifşa edəcəksiniz. Siz Azərbaycandan Şimali Koreya düzəldə bilməyəcəksiniz. Buradakı insanların verdiyi mesaj ondan ibarətdir ki, bu dövləti qurmuş insanlar bu dövlətə sahib çıxacaqlar, onun demokratikləşməsinə nail olacaqlar, sizin məqsədləriniz həyata keçməyəcək. Biz refah, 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 biz refah. Əziz həmvətənlərim, bu günlər gəlib keçəcək, Azərbaycanda demokratiya bərqərar olacaq. O zaman illərdən sonra bizim övladlarımız, biraz yaşlılarımızın nəvələri soruşacaqlar ki, ey ata, ey ana, Azərbaycanda ağır illər var idi. Azərbaycanda haq sözü dediyinə görə elmlər doktoru, insan hüquqları müdafiəçisi Leyla Yunusu gözümüzün qarşısında, insanların gözünün qarşısında hər gün biraz öldürürdülər. Azərbaycanın ziyalı etolonu sayılacaq İntiqam Əliyevin ömründən kəsirdilər. Azərbaycanın mərd, mübariz oğullarının, Qurban Məmmədovun, İlqar Məmmədovun, Seymur Həvzinin, Tofiq Yaqublunun, Anar Məmmədlinin, Bəşir Süleymanlının, Yadigar Sadıqlının, Pərviz Həkimlinin, Nidaçı Parlaq gənclərin, Əbdülün, Ömərin, Buradın ömründən kəsirdilər, onları çürdürdülər. Azərbaycanın ləyaqətli dindarlarını iki gündən bir Karsa salırdılar, cərmə edirdilər, incidirdilər, ömründən kəsirdilər. O zaman siz haradaydınız? Bu sual hər kəsə veriləcək və o zaman bu meydanda olanlar şəxslən deyəcəklər. Övladım, o zaman ağır illər idi, insanlar qorxudulmuşdu. O ölkədə o zamanlar ləyaqətlə yaşamaq çətin idi. Amma sənin atan, sənin anan, sənin baban, sənin nənən o bir neçə min adamın arasındaydı ki, biz özümüzdə güc tapdıq, toplaşdıq meydanlara və dedik ki, bu gözəl yurdumuzda diktatura keçməz. Biz bir öz dostlarımızı darda qoymayacağıq. Biz onları azad edənə qədər meydanlarda varıq.
əzizlərim, mən başa düşürəm ki, bu nəticələrin hamısı bugün üçündür və az deyil, bizim vicdanımızı rahatladır, amma sizin hamınızın, millətimizin burada olmayan böyük çoxluğunun ürəyindən keçən başqa nəticələrdir. Onlar istəyirlər ki, nəhayət bu ölkədə demokratiya bərqərar olsun, nəhayət bu ölkəni seçilmiş insanlar, xalqın seçdiyi insanlar yönətsin. Nəhayət bu ölkədə oğrular, tüfeylilər, azğınlar, korrupsiyonerlər millətə dil uzatmasınlar. Elə bir günü istəyirlər millətimiz və mən buradan sizə deyirəm ki, əmin olun, inamınızı qətiyyən itirməyin. Necə ki bugün bu minlərlə insan ləyaqətlə öz səsini azadlıq üçün ucaldır. Əgər sizlər sadəcə bu prosesin iştirakçısı yox, həm də bu prosesin təşkilatçısı olmaq vəzifəsini üzərinizə götürsəz, əgər sizlər daxili qərarınızı versəz ki, xalqın içinə gedəcəyik, yalanla xalqın qulağının doldurmasına imkan verməyəcəyik, millətimizin gözünü açacaq, bu yalanı, bu saxtakarlığı ifşa edəcəyik, növbəti mitinglərdə hər birimiz təşkilatçı olacaq, o zaman mən sizə deyirəm ki, dünyanın çərxi Azərbaycanda da irəli gedəcək. Sabahlar demokratiyanındır, azadlığındır. Bu diktatura cəhdləri bir qarışıq yuxular kimi bizim tariximizdə qalacaq, qara günlər kimi bizim tariximizdə qalacaq. Sabahlarımız aydındır. Hələ bizim çox-çox demokratik, azad Azərbaycanda uğurlarımız olacaq. Onun üçün hamımız eyni şövqlə, inamla, hamımız birlikdə bu mübarizənin sıra nəfəri olaraq qələbiyə qədər davam etməliyik. Sağ olun, var olun. Dostlar, yəqin bilirsiniz, ötən gün Binə qəsəbəsində sakinlər yolun bərbat vəziyyətdə olduğuna etiraz eləyirlər, aksiya keçiriblər. Onlar problemin həllini tələb eləyiblər, amma bu adamları döyüblər, təhqir ediblər, Sevik Polis Alayının əməkdaşlığını həmin əraziyə cəlb eləyiblər. İndi həmin qəsəbənin sakinlərindən də burada iştirak edənlər var. Onlar bizdən xahiş etdilər ki, bunu dilə gətirək, 10-15 nəfər adamı inzibati qaydada həbs ediblər. Baxın, bunlar problemi belə həll edirlər. Bunlar insan yoxdur, problem yoxdur şüarı ilə yaşayırlar. Bəs məhz bu cür haqqı tapdanan insanları müdafiə edənlər olmasın deyə, həm də ləyaqətli, vicdanlı hüquqşünasları, hüquq müdafiəçilərini həbs edirlər. Bu ölkədə uzun illərdir hüququ boğurlar. Amma o vicdanlı, öz mantiyasına xəyanət etməyən vəkillər, hüquq müdafiəçiləri həmin o insanlara nəfəs verir, nəfəslik rolunu oynuyor. Mən indi sözü həmin vicdanlı vəkillərdən biri, İndi Şuranın Koordinasiya Mərkəzinin üzvü Namizə Səfərova verirəm. Əziz həmvətənlərim, mən sizinlə qürur duyuram. Bugün ölkədə repressiyanın baş alıb getdiyi bir dövrdə siz heç nədən çəkinmədən, işinizi, gücünüzü itirməkdən çəkinmədən, ailə üzərində qarşı o repressiyaların baş tutacağının bildiyiniz halda bugün bu meydana toplaşmışsınız. Mən sizi bir daha sizinlə qürur duyuram və sizin qarşınızda baş əyirəm. Bugün biz buraya siyasi məhbusların azadlıq tələbi ilə yığışmışıq. Təəssüf ki, bizim ölkəmizdə hüquq deyilən bir şey yoxdur. Əgər həmən bu şəxslərin, vəkillərinin yazdıqları, tələb etdikləri hakimiyyət tərəfindən, istintaq orqanları, məhkəmələr tərəfindən qəbul olunsaydı, bizim bura yığışmağımıza ehtiyac olmazdı. Ona görə də biz siyasi məhbusların azad olunduğu günə qədər bütün siyasi məhbusların biz bu meydanda olacaq və onların azad olunmasını tələb edəcəyik. Mən və siz də o zamana kimin rahat ola bilməyəcək ki, bütün bu siyasi məhbuslar azadlığa buraxılsınlar. Onlar da sizin hüquqlarınızın tələb etdiklərinə görə bugün ölkədə hüquq
hukukun berberer olmasını talep ettiklerine göre bugün hapistedirler. Biz onların ahire kadar azatlığa bırakılmasını talep etmeliyiz. İstintak mahkeme organlarından. Hürmetli hemvetenlerim, beşer tarihinin öz demokratik galibiyetleri var. Yani sonumuzun min yılda beşer tarihi dünyada hakimiyet bölgüsüne nail olmuştur. Bütün dünyada o cümleden de bugün bu meydanda bayrakları dalgalanan Azerbaycan'da da konstitüsya var. Bu konstitüsya müvafık olarak hakimiyet bölgüsü var. Yeter ki bizim ülkede bu hakimiyet bölgüsü yalnız kağıt üzerinde kalacak. Bizim siyasi mehbuslarımız olacaktı. Bizim vatandaşlarının azatlıkları da temin olunmayacaktır. Bu... Hürmetli hemvatanlarım, bugün biz buraya azatlık talebiyle yarışmışız. İnsanlar büyük bir şey istemirler. Azat insan kimi yaşamak istiyorlar. Bugün Avrupa'nın demokratik ölçelerinde insanlar mertler kalırlar ki bizim hakimiyetimiz hakimiyeti zapt edilip bu hakimiyetten gitmek istemir. Eğer seçki yoluyla bütün dünyada hakimiyetler seçki yoluyla gelir. Biz hakimiyetten talep ederiz ki seçkiler azat demokratik seçkiler kesilsin ki halkın ses verdiği adamlar hakimiyete gelsinler. Bu hakimiyet son 20 bu rejim 20 yıldan artıktır ki hakimiyeti zapt edildi. Lakin halkın problemlerini halletmir. İşsizlik, sefalet baş alıp gelir. Bu meydanda yığışanların ekseriyeti, aile üzüleri işlemirler. Onlar korku altında yaşıyorlar. Halkın talep ettiği bir şeydir, azatlık. Azatlık, bir de azatlık. İnsan hayata bir defa gelir. Bir defa gelir, onu da azat yaşamak istiyor. Burada biz azatlık talep etmekle, azatlık talep etmekle vatandaşlarımıza da azat yaşamayı tebliğ ederiz. İnsan varlı da olabilir, yoksul da olabilir, kimse işleyebilir, kimse işsiz de olabilir. Lakin azatlık başka şeydir. İnsan istiyor ki elde ettiği halal zahmetle kazandığını azat yaşasın, azat evlatları terbiye etsin, aile kursun, normal yaşasın. Lakin bugün bizim ülkemizde bunların hiçbiri yoktur. Yalnız meddahlık, yaltaklık, hakimiyeti tereflemek, irade etmeyin, normal yaşamanın birinci sebebidir. Lakin bu meydana toplaşanlar böyle yaşamak istemirler. Onlar meddahlık etmeyi istemirler. Onlar azat yaşamak istiyorlar. Bugün hem de Berlin divarının uçurulduğu gündür. Almanya'nın kansleri çıkış ederken deyipti ki insanları bütün hayatı boyu azat tertibi altında saklamak mümkün değil. O cümleden de Alman halkını birbirinden ayrı saklamak mümkün olmadı. Ve Almanları birbirinden ayrılan Berlin divarı yerle yeniden olundu. Ben inanırım ki bir gün gelecek bizim azatlığımızı da mehdutlaştıran bu divara son koyulacak ve Azerbaycan halkı azatlığa çıkaracak. Her birinizi azatlık uğrunda mübarizeye seslerim. Dostlar, bu ağrılı acılı günler, bu iller çok çekti. Çox istiraplar gördük. Amma indi elə bir məqam yarandı ki, ağ rənglə qara rəngi, xeyirlə şəri seçmək çox asan oldu. İndi ətrafınıza nəzər salanda, həqiqətlə yalanın yerləşdiyi məkanı, həqiqətin çadırı ilə yalanın çadırını aydın görmək mümkün olur. Ona görə
indi tereddüt etmək lazım deyil. İndi tereddüt etmək üçün əsas yoxdur. Bugün ölkənin tanınmış, nüfuzlu, öz sözünün arxasında olan şəxsiyyətiylə, sözüylə əməli bütövlük təşkil edən insanlar bir qurumda, Milli Şurada cəmləşiblər. Ona görə də hamınızı Milli Şuranın ətrafında birləşməyə, quş qurumun çağırışlarına səs verməyə çağırıram. Dostlar, uzun müddət ərzində müxtəlif repressiyalara, məhrumiyyətlərə baxmayaraq, Milli Şuranın tərkibində bütün sahələr üzrə ziyalar təmsil, ziyalılar təmsil olunur. Bugün yağışdan sonra çıxan göbələk kimi hər gün bir general artır. Hər gün bir rütbə verilir. Amma öz vicdanını satmayanlar çox təəssüf ki, az nümunələr göstərir. Mən indi çıxış üçün sözü bizim ləyaqətli ziyalı, ədliyyə generalı, Milli Şuranın Koordinasiya Şurasının üzvü Midadi Kamala verirəm. Hanımlar və bəylər, əziz dostlar, bu hakimiyyət iqtidarda qaldıqca repressiyaların sayı çoxalacaq. Ümumiyyətlə 21 il ərzində bu repressiyalar səngiməyibdir. Amma 2013-cü il prezident seçkilərindən sonra o seçkilər ki, onu çox məharətlə, çox saxtalaşdıra bildilər. Ondan sonra hakimiyyətin xalqa qəzəbi sonsuzdur. Siz hesab edin ki, 2013-cü il seçkiləri saxtalaşdıran bu hakimiyyət kimləri hədəf götürdü? 2013-cü ilə qədər repressiyaya uğrayan şəxslər ya siyasi partiya liderləri idi, və yaxud da siyasilər idi. Amma 2013-cü il prezident seçkilərindən sonra hədəf ziyalılar və vətəndaş cəmiyyəti oldu. Ağır olsun. Ağır olsun. Ağır olsun. Bu insanlar nəyə görə həbs edildilər? Beynəlxalq təşkilatlar bilirsiniz ki, 58% prezident seçkilərinin saxtalaşmasını haqqında rəy verdi. Bu deməkdir ki, 58% yığılan səslər saxtadır. Deməli, hakimiyyət də saxtadır. Bu mənada bunları çatdıran şəxslər kimlər idi? Anar Məhmədli, Bəşir Süleymanlı, İntiqam Əliyev, Leyla Yunis və Arif Yunuslar, Rəsul Cəfərov. Bu insanlar Azərbaycanda keçirilən parlament seçkilərinin saxta olması haqqında beynəlxalq təşkilatlarla əlbir işlədilər. Və nəhayətdə bütün dünya bildi ki, bu ölkədə seçilən prezident digital prezident deyil. Həbsdə olan dostlarımızın bir qismi vecdən yayınmaya görə ittiham olunur. Hansı ki, 10 il ərzində 100 min, 200 minə qədər bunlara qrant verilibdir və onun vecdən yayma məbləği nə qədər ola bilər ki? Amma ölkədən çıxarılan 48 milyardın vergi borcunu kim ödəyəcək? Gömrük məntəqələrindən Azərbaycana daxil olan məhsullara olan inhisar nəticəsində ölkə büdcəsinə vurulan ziyanlar milyardlarla ölçülür. O milyardların vergi borcunu kim ödəyəcək? İkinci bir qrup şəxsləri həbs ediblər ona görə ki, həmin şəxslər narkotikdən istifadə edirlər. Çünki bu iqtidarın bu 21 ərzində kəşf etdiyi ən böyük üsul insanları özləri kimi narkotika yoluxdurmaqdır. Çünki siz bilirsiniz, Azərbaycan beynəlxalq təşkilatların hesabatlarında var. Azərbaycan dünyanın narkotik trafiki kimi tanınır. Hesab edin ki, bizim inançlı adamlarımızı, insanlarımızı narkotikdən tuturlar. Bəs 3 milyon 3 ton
Azerbaycan'dan sərhəddən keçirilən narkotikin hesabatını kim verecek? Kimler onun arkasında durur? Kimlerdir bunlar? Bunlar hakkında hala indiye kadar cinayet işe kaldığını deyip de ama inançlı insanı narkotikten tutmak, onun cibine narkotik koyup onu hepsi elemek en büyük ayıplardan biridir. Ağır olsun. Hesap edin ki ben buraya çıkmamıştan evvel burada bana bir neçe kadın yakınlaştı. Şehit aileleridir. Onlar bana xahiş edilir ki ben onların sözlerini size çatdırım. Şehit ailesi, bir şehit vermiş ana devletten prezident təqaüd kimi 200 manat pul alır. 200 manat. Ve üstəgəl də hesab edin ki həmin şehit olan vaxtı devlet ona 11 bin manat sığorta borcu qalıbdı. Ve indiyə qədər 94'dən bəri o borçları ödənilmir. Axırda şehit aileleri əlaçsız qalıb, moral edilir və məhkəmiyə. Hətta bu ölkənin məhkəməsinin də qərarı var ki, o məbləğ ödənməlidir. Və indiyə qədər də o məbləğ ödənilmir. Ar olsun. Hər bir ölkədə şehit şehit bulur. O şehidin qanı, o şehidin şehit ölmez, vatan bölünmez. Şehit aileleri bu cesaret, bu hakimiyet sabahları herhangi bir ölçüde muharebe başlarsa kime müdeleyecek? Kimler gidip onun müdafesine dayanacaklar? Buna göre de hesap edilir ki bütün bunlar hamısı yeri tapmalıdır. Ve ona göre de insanlar birleşmelidir. İnsanlar bu haksızlığa, bu adaletsizliğe, bu korrupsiyaya, bu rüşvet hakimiyetine yok demelidir. Dostlar, yəqin ki şəhərdə gəzəndə hər gün bu köçlərə baxanda yüzlərlə adlı Azərbaycanda qəzet çap olunduğunu görürsünüz. Bəli, yüzlərlə qəzet işıqsı görür. Ancaq onlar cəmiyyətə işıq saçmaq üçün yox, işıq gələn yerləri zülmətə böləmək üçün çıxırlar. Amma bu ölkədə azad sözə xidmət edən, heç vaxt azad sözə xəyanət etməyən, sizlərin də azad sözün sonuncu qalası adlandırdığınız bir azadlıq qəzeti də var. Bugün azadlıq qəzeti öz fədakar kollektivi ilə təkcə jurnalist fədakarlığı deyil, həm də vətəndaş fədakarlığı göstərir. Bütün çətinliklərə baxmayaraq, azadlıq qəzeti hər gün Azərbaycan insanının evinə həqiqət daşıyır. Mən indi çıxış üçün sözü bugün Azadlıq qəzetinə rəhbərlik edən qəzetin baş redaktorun birinci mavini Rahim Hacıyevə verirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm. Bura gəldiyinizə görə, bu mitingdə iştirak etmək istədiyinizə görə, Azərbaycanda baş verən qanunsuzluq hallarına, Azərbaycanda insan hüquq azadlıqlarının pozulmasına etiraz etmək üçün bura gəldiyinizə görə sizin hamınıza dərin təşəkkür və minnətdarlığımı bildirirəm. Və hesab edirəm ki, bizim hər birimiz üçün vicdanlı insan olmaq, məsuliyyətli vətəndaş olmaq indi olduqca böyük, hətta deyərdim ki, Azərbaycan üçün müstəsna həyati əhəmiyyət kəsb edən məsələdir. Azərbaycanda mövcud olan problemləri heç kim həll etməyəcək. Azərbaycanda mövcud olan problemlərin ağrısını Azərbaycan vətəndaşları çəkir. Azərbaycanda mövcud olan insanlar problemlər Azərbaycan vətəndaşlarını çox ağır vəziyyətə salır. Məhz buna görə də Azərbaycan vətəndaşlarının ölkədə mövcud olan problemləri aradan qaldırmaq üçün böyük qətiyyət və böyük iradə ilə mübarizə aparması tələb olunur. Bizim hər birimiz üçün müstəsna həyata əhəmiyyət kəsb edən məsələ ölkədə baş verən problemlərə göz yummamaqdır. Fəal vətəndaş mövqeyi ilə, vicdanlı insan kimi biz mübarizədə iştirak etməklə problemlərin aradan qaldırılmasında iştirak edə bilərik. Xalqın gücünə bərabər güc yoxdur. Hələ heç bir hökumət, heç bir xalqa qalib gələ bilməyib. Bunun üçün başlıca məsələ vətəndaşların ölkədə mövcud olan problemlərin həlli üçün qətiyyət göstərməsi, iradə ortaya qoymasıdır. Bizim problemlərimizi başqa ölkələr həll etməyəcəklər.
bizim problemlerimizin elde ilk növbədə Azərbaycan vətəndaşlarından asılıdır. Sizin diqqətinizə bir məsələni cəlb etmək istəyirəm. 2013-cü ilin dekabrında Azərbaycan hökuməti qiymətlərin qalxması ilə bağlı qərar verdi və dərhal bildirdilər ki, dövlət büdcəsinə 600 milyon manat məbləğində vəsait cəlb olunacaq. Bu vəsait Azərbaycan Respublikasının vətəndaşlarının cibindən çıxdı. Neftin qiyməti sürətlə düşür. Azərbaycan hökuməti büdcə kəsirini doldurmaq üçün, büdcə boşluğunu doldurmaq üçün yenidən sizin ciblərinizə əl atacaq. Büdcə boşluğunu doldurmaq üçün neft fondunun vəsaitlərinin müəyyən hissəsi xərclənəcək, qalan hissəsi Azərbaycan vətəndaşlarının cibindən çıxarılacaq. Azərbaycanın Qarabağ adlı dərdi var. Heç bir halda Azərbaycanın antidemokratik rejimi bu problemi həll edə bilməz. Bütün dünyanın Ukraynaya dəstək verməsi Ukraynanın demokratik dəyərlərə sədaqəti ilə bağlıdır. Rusiya kimi vəhşiləşmiş bir dövlətdən Ukraynanın xeyli mənada xilas edilməsi, Ukraynanın demokratiya yolu ilə irəliləməsi və demokratik qərb dünyasının Ukraynaya çox ciddi dəstək verməsindən sonra mümkün oldu. Əziz və hörmətli vətəndaşlar, bir daha və bir daha vurğulamaq istəyirəm ki, vicdanlı vətəndaşlarımız və vicdanlı insanlarımız və vətəndaş hissi ilə yaşayan vətəndaşlarımız, insanlarımız Azərbaycanı xilas edə bilər. Bizim sayımız günü-günən artmalıdır. Biz hökumətə yox deməyi bacarmalıyıq. Biz hökumətə yox deməyi bacarsaq, biz bu hökumətə qalib gələ biləcəyik. Sağ olun. Dostlar, indi bizim ışığımızı söndürdülər ki, səsimiz zəif çıxsın. Odur ki, sizin içinizdəki azadlıq ışığı sönməsin. İnsanlar buna inansınlar, desinlər ki, dahi bu qədər yalan olmaz. İndi bunlar uzun illərdir bizi iqtisadi yalanlarla aldırırlar. Yoxsulluğun səviyyəsinin aşağı düşməsi, iqtisadi artım, ümumi daxili məhsulun artımı və bu rəqəmlərlə bizi aldadırlar. Amma bizim vicdanlı, savadlı iqtisadçılar hər zaman ortaya qoydukları öz alternativ hesabatları ilə hökumətin bu yalan informasiyasını darmadağın edirlər. Mən indi çıxış üçün sözü İqtisadçı alim, Azərbaycan Xalq Cəbhəsi Partiyası rəyasət heyətinin üzvü Nemət Əliyevə verirəm. Hamınızı xoş gördük. Hörmətli bəylər, xanımlar,
Dikkat edirsiniz de hakimiyet yeniden özünün kısretine sebagatini gizletmedir. Ve böyle bir meqamda bana böyle gelir ki bizim her birimiz bir halda ki hak işi uğrundan mübarizə aparırız. Biri istifa deyip işığın verilmesini ve mitingimizin normal şekilde başa çatırmamızı talep etmeliyiz. İstifa! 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 Bizim ulu babalarımız kaldı. Ve Azerbaycan'ın bugünkü şerefli evlatları həmin bayrağı şərəflə də başları üzərində dalğalandırmaqdadır. Xalqımızın məğrur övladları, oğlu və qızları. Yunan filosofu və alimi Aristotel deyir, sadəcə yaşamaq naminə dövlət qurulur. Daha yaxşı yaşamaq üçün dövlət qurulur. Bəli, bu belədir. Elə buna görə də dünyanın müxtəlif xalqları və millətləri özləri üçün dövlət qurublar ki, yaxşı yaşasınlar. Bax, elə bizim bugünkü mitingdə iştirak edənlərin xeyrisinin fədakarlığı sayəsində 90-cı illərin sonlarında xalqımız da özünə bir dövlət qurdu. Ki, yaxşı yaşasın. Ki, yaxşı yaşasın. Ancaq sonradan dövlət idarəçiliyini ələ keçirmiş bugünkü siyasi hakimiyyət, bugünkü hökumət mikrofonu deyəsən bir yerdə. Demək ki, bizim xalqımız da bax elə bu meydanda iştirak edən fədakar insanların xeyrisinin fədakarlığı sayəsində xalqımız da öz dövlət müstəqilliyinə qovuşdu ki, yaxşı yaşasın. Ancaq sonradan dövlət idarəçiliyini ələ keçirmiş indiki siyasi hakimiyyətin məhz bacarıqsızlığı və qabiliyyətsizliyi sayəsində xalqımız nəinki yaxşı yaşamır. Normal yaşayış imkanlarından da məhrum edilmişik. Vicdansız məhkəmə hakimlərinin cinayətkar əməlləri sayəsində ədalət mühakiməsi üzrə həsrət qalmışıq. Az qala unutmuşuq ədalətli mühakimə nədir. Ölkənin iqtisadi sistemi, dövlətin büdcəsi neftdən asılı vəziyyətə salınır. Bir onda 7 milyon, milyondan çox insanın yaşadığı kənd təsərrüfatı ağır günlərini yaşamaqdan. O kəndlilər elə bir hala gətirilib ki, günü-gündən onların vəziyyəti ağırlaşmaqda davam edir. Elegan huzuru xatırladır ki, bu ilin 9 ayının göstəricilərinə görə strateji məhsul hesab olunan kənd təsərrüfatı, məhsul hesab olunan taxılın istehsalı 573 min ton azalıb. Bu ilin 9 ayının məlumatlarına görə xarici ticarət dövriyyəsi 2,1 milyard dollar aşağı düşübdür. Xarici bazar mövqələrimizə əhəmiyyətli dərəcədə aşağı salınıbdır, zəifliyibdir. Ölkənin emal sənayesinin 90-cı ildəki potensial imkanlarının təxminən 45%-dən çoxu hələ də itirilmiş vəziyyətdə qalır. Monopoliya, korrupsiya, haqsız rəqabət meydan sürüyür. Sahibkarlıq demək olar ki, əl qolu bağlanmış vəziyyətdə yerində eləyir. İstefa! İstefa! Belə bir vəziyyətdə siz təsəvvür edin. İstefa! Bir halda ki, bizim iqtisadi imkanlarımız bu qədər zəifliyib, təbii ki, buna uyğun şəkildə sosial
təminat sistemi də yaratmaz hala gəlib çıxıb. 350 min nəfərdən çox pensiya alan əllərə bu hökumət 150 manat pensiya təyin edib. Ailə başını itirdiyinə görə pensiya alanlara 126 manat pensiya məbləği müəyyən edilibdir. 300 mindən çox insan sosial müavinət almaq məcburiyyətində buraxılıb. Onlara deməli aylıq müəyyən edilmiş müavinətin həcmi 50 manatdan 40 qəpik əksikdir. Yarım milyondan çox demək ki insanlar ünvanlı sosial yardım almağa üst tutubdur. Siz təsəvvür edin ki yalnız 2007-ci ildən sonraki dövrdə o ünvanlı sosial yardımlara üst tutanların sayı 400 min nəfər artıbdır. O ünvanlı sosial yardımın aylıq məbləği bilirsiniz nə qədərdir? Adam başına 28 manat 75 qəpik. Təsəvvür edirsinizmi? 100 minlərlə insanlar bu cür qəpik quruşların ümidinə buraxılıbdır. Axı Azərbaycan, Azərbaycanın analoqu olmayan inkişafı haqqında çox nağıllar eşitdik bizim xalqımız. Elə isə nədən bizim bu dərəcədə sosial cəhətdən zəif təminat sistemimiz qurulubdur? Mən sizə bildirmək istəyirəm ki, bu ilin oktyabr ayının birinə qədər olan dövrdə dövlətin neft fonduna 113 milyard dollar maliyyə vəsaiti dağıtılıbdır. Hörmətli miting iştirakçıları, biləsiniz ki, o qədər maliyyə vəsaitinin 75 milyard 700 milyon dollarını xərcləyib bu hükumət. Elə isə sual olunur, nədən bu qədər zəif təminat sistemi yaratılsınız xalqınız üçün? Olmaya maliyyə imkanlarınız məhdudlaşıbdır. Mən sizə onu demək istəyirəm ki, əziz dostlar, xalqımız bu qədər ağır sosial iqtisadi şərtlər altında yaşamağa məhkum edilib ona görə ki, bizim maliyyə vəsaitlərimiz bir qrup adamın şəxsi komfortlarına xərclənir. Nə qədər ki o insanlar xalqın, dövlətin maraqlarını önə çəkməyiblər, biləsiniz ki, bu cür də davam edəcəkdir. Məhəmməd Peyğəmbər deyir, ədaləti görməzdən gələn dövlət adamlarını cəzalandırmayan millət məhv olmağa məhkumdur. Nə qədər ki biz susquruq, nə qədər ki biz bugünkü şəraitlə sakit şəkildə davranmaq məcburiyyətində buraxılmışıq, biləsiniz ki, bu rəzaləti yaşamaqda davam edəcək. Ona görə də mən sizin hamınızı bir olmağa, vahid məqsəd uğrunda birləşməyə və bu yolda mübarizə aparmağa səsləyirəm. Hamınızı uğurlar. Eşk olsun. Akşamda gün ağarsan. Dostlar, uzun illər hökumət cəmiyyətə ziyalının özlərinin təsis etdiyi bir tərifini vermək istədilər. Bunlar buna bir tərif verirdilər ki, ziyalı öz işığını qaranlıqda əridən adamdır. Amma xalqın bağrından qopmuş ziyalı meydana çıxdı və göstərdi ki, ziyalı öz işığını zülmətə qurban verən yox. Zülməti öz işığı ilə məğlub edən adamdır. Və bu prinsipial qətiyyətli mövqe seçkilərdə də özünü göstərdi. Xalq həmin ziyalına səs verdi. Mən indi çıxış üçün sözü böyük alim, dəyərli ziyalı Milli Şuranın sədri Cəmil Həsənliyə verirəm. Millətimizin ruhuna hopmuş, üç rəngli bayrağımızın kölgəsinə sığınan millətin zərrələri. Sözüm sizədir. Ey ayağının altında vətən torpağı, başının üstündə vətən səması, ürəyində vətən məhəbbəti gəzdirən sizlər, bu meydana xoş gəlmişsiniz. Eşq olsun sizə.
yoxdan bir bayraq ucaltdılar, milləti onun kölgəsinə topladılar və bu günləri də o bayraq sizin başınızın üzərində ucalır. Azərbaycan gəncliyi o bayrağı yenə də ucada tutmuşdur. Millətimiz yenə də o bayrağın kölgəsinə sığınmışdır. Bayraq millətin ruhunu hopanda simvoldur. Amma bayraq bunu özündə ehtiva etməyəndə o sadəcə bir bez parçasından başqa bir şey deyildir. Necə ki 8 guşəli bayraq ulduzumuz bu ayparanın qoynuna sığınmışdır. Millətimiz də azadlıq uğrunda mübarizədə, demokratiya uğrunda mübarizədə, insan haqları uğrunda mübarizədə bu bayrağı başının üzərində tutaraq gedəcəkdir. Bu bayraq demokratiya bayrağıdır. Bu bayraq azadlıq bayrağıdır. Bu bayraq milli yolu özündə ehtiva edən bayraqdır. Biz əgər bu bayrağın yarandığı dövrə diqqət yetirsək, xalqımızın mənəvi milli ifadəsini ortaya qoyan Əhməd Cavad, Cəfər Cabbarlı, Müznif və digərləri bu bayraq haqqında necə ürəkdən gələn gözəl sözlər yazmış, ifadələr işlətmişlər və onlar deyirdilər ki, Azərbaycan bayrağı o qədər ucada dayanırdı ki, deyirdilər nəinki sənin özünü öpmək, sənin kölgən düşən torpağı da öpmək bu bizim üçün fəqarətdir. Əziz millətin zərrələri, günü-gün olsun ki, Azərbaycanın ərazi bütövlüyü, suverenliyi təmin olunsun, ruhumuza hopmuş bu üç rəngli bayraq, bu aylı ulduzlu bayraq, vətənimizin bütün guşələrində başımızın üstündə ucalsın. Hətta bu günləri sizlərin içərisində də mən başlanğıcın Əhməd Cavaddan, Cəfər Cabbarlıdan başladım. Bu günləri sizlərin içərisində də Tanrıverdi adlı bir dostumuz milli bayraq haqqında öz şeirini yazıb mənə göndərmişdi. Burada səsləndirim. Vaxtımız bilirsiniz imkan vermir. Amma biz elə bayrağı zikr etməklə bərabər dostumuzun şeirini də qulaq asmış oluruq. Bu bayrağın altında ölkənin şərəf yükünü, vicdan yükünü, ləyaqət yükünü daşımaq Azərbaycan gəncliyinin üzərinə düşmüşdür. Eşq olsun Azərbaycan gəncliyinə, eşq olsun sizlərə. Bilirsiniz ki, biz Milli Şura olaraq bu meydana siyasi məhbuslarımızı müdafiə eləmək üçün toplaşmışıq. Bu günləri onların sayı 100-ün üzərindədir. Dünyanın heç bir ölkəsində, rəsmi monarxiyalarında, krallıq səltənətlərində, Afrikanın cəngəlliklərində belə bu günləri hansısa bir ölkədə 100-dən artıq məhbus yoxdur. Siyasi məhbus yoxdur. Bir zamanlar dünyaya demokratiya nümunəsi vermiş, demokratiya rəmzi olaraq bu bayrağı ucaltmış bir ölkənin tarixi şəxsiyyətlərin varisləri olaraq bu günləri heç bəhslə biz yol verməməliyik ki, ölkəmizdə bu qədər siyasi məhbus olsun. Mən
onların bir hissəsinin adını baxmayaraq ki, hər birinizin əlində onların portreti, hər birinizin ürəyində onların abidəsi, ölməz obrazı vardır. Amma bir daha onların adını zikr etmək istəyirəm ki, qoy qulaqlarımız bu şərəfli, bu şanlı, bu vicdanlı, bu ləyaqətli insanların adını bir daha eşitsin və görsünlər ki, bütün ölkəmiz, ölkəmizə maraq göstərən beynəlxalq dairələr də görsünlər ki, nahaqdan tutulan bu ölkənin vicdan məhbusları, siyasi məhbusları, bu ölkənin sizin kimi vicdanlı adamları tərəfindən müdafiə olunur. Değerli dostlar, ben ilk olarak ailevi hapse olunan Leyla ve Arif Yunusların adını çekmek isteyirim. Ben bu günleri hastalığı üzerinde böyle galebe çalmış, öz gururunu Azərbaycan cəmiyyətində təsdiq etmiş İntiqam Əliyevin adını çəkirəm. Azərbaycan gəncliyinin nümunə olan Rəsul Cəfərovun Azərbaycan hüquqşünaslığına ədalət simvolu kimi özünü təsdiq etmiş Qurban Məmmədovun siyasi partiya nümayəndəsi olaraq iradə ortaya qoymuş Tofiq Yaqublunun İlqar Məmmədovun realçı hərəkatın rəhbəri İlqar Məmmədovun adını çəkirəm. Havel mükafatı lauriyatı Anar Məmmədlinin, bizim dəyərli dostumuz Pərviz Həşimlinin, Azərbaycan gəncliyinin son dərəcə istedadlı, ləyaqətli nümayəndəsi olan Rəşadət Axundovun, Zaur Qurbanovun, Bəşir Süleymanlının, Azərbaycan jurnalistikasının çox tanınmış nümayəndəsi kimi Rauf Mirqədirovun adını çəkmək istəyirəm. Azərbaycan ziyalılığının milli maraqların təmsilçisi kimi özünü təsdiq etmiş Yadigar Sadıqovun adını çəkmək istəyirəm. Əvəz Zeynallının, Nemət Pənahlının, öz imanlı ilə cəmiyyətə nümunə vermiş Tale Bağırzadənin, Abgül Süleymanovun, Mövsüm Səmədovun, Hilal Məmmədovun adını çəkmək istəyirəm. Ailəvi həbslər sırasına daxil olan Murad Ədilovun adını çəkmək istəyirəm. İlkin Rüstəmzadənin adını çəkmək istəyirəm. Burada ailəvi həbslərdən söhbət getdi. Bizdə elə təşkilatlar var ki, hörmətli miting iştirakçıları bütövlükdə təşkilat olaraq həbsə salınmışdı. Bu Azərbaycan saatının Azərbaycan redaksiyasıdır. Demək olar ki, Bakıda bu televiziyanın bütün işçiləri bugünləri həbsdədir. Seymur Həzi həbsdədir. Halid Qarayev həbsdədir. Azadır! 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 Diqqət yetirin, Halid Qarayevi hansı bəhanə ilə tutublar? Güya küçədə söyüş söyməyinə görə. Bizim məmləkətimizdə həmin söyüşlər artıq televiziya ekranlarından səslənir. Halid Qarayev o qədər tərbiyəli adamdır ki, ayağın qoyduğu vətən torpağında heç vaxt dilinə söyüş gətirməz. Sadəcə olaraq Halid Qarayevi söyüş söyməkdə ittiham etməyin özü ədəbsizlikdir. Mən siyasi məhbuslarımızı sırayla bir daha davamın sizə çatdırmaq istəyirəm. Araz Quliyev, Əlabbas Rüstəmov, Rəşad Ramazanov, Əbdül Əbilov, Orxan Eyyubzadə, Üzeyir Məmmədli, Məmməd Əzizov, Rəşad Həsənov, Fərəc Kərimov, Natiq Əliyev, Ömər Məmmədov, Babək Ədaləti və bu sıralamada yer almış 100-dən artıq siyasi məhbuslarımız. Nədir bunların günahı? Azadlıq! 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 Azadlıq!
Bunların günahı, bunların günahı öz vicdan borcun, öz insanlık borcun, öz layakat borcun yerine getirmek, öz ülkesinin imzasını demokratik dünya içtimaiyetinin imzası içerisinde görmektir. Bu insanların günahı azad yaşamak, azad düşünceni müdafiye etmekten ibarettir. Ağır olsun böyle şerefli ve şanlı insanları zindanlar küncüne atan bir hakimiyete. Ağır olsun. Bakın, hürmetli mitin iştirakçıları, hürmetli mitin iştirakçıları, bakın bu günleri bunlar hansı hokkabazlıklardan çıkırlar. Getirip mətbuat üçün burada bir reşotka düzeldiblər. Öz zoopark təfəkkürləriyle cəmiyyəti bütövlükdə reşotkaya sarmaq istəyirlər. Azərbaycan xalqı, Azərbaycan xalqı böyük ehtiyaclar içərisində yaşadığı halda onun milli sərvətlərin, maliyyə imkanların mənasızcasına yol kənarında reşotkalar çəkməyə, hasarlar ucaltmağa yönəldiblər. Hasar təfəkkürlü bu adamlar bütövlükdə Azərbaycanda, Azərbaycanı dəmir bir pərdənin içərisinə salmaq istəyir. Dünyada divarlar yıxılır, dəmir pərdələrin çökməsinin yubileyləri qeyd olunur. Mən bilmirəm bu insanlar nə vaxt qəflət yuxusundan ayılacaqlar, çağdaş dünyanın tələfləri ilə ayaqlaşacaqlar. Baxın, Azərbaycanın dövlət başçısı İlham Əliyev hər gün televiziya kanallarından bəyan eləyir, Azərbaycan güclü dövlətdir, onun güclü ordusu var. Mən başa düşmürəm. Ərazisi 20 il işğal altında qalan bir dövlətin güc meyarı nədən ibarətdir? Ərazisi 20 il düşmən taxtağında qalan bir ölkənin ordusunun güc meyarı nədən ibarətdir? Və bu güc nə ilə müəyyən edilir? Təhsili yox, səhiyyəsi yox, torpaqları işğal altında, verdiyi əmək haqqı dilənçi payı işləyənə İş yerində hörmət yox, iş yeri yox, bu ölkənin gücün bunlar nədə görürlər? Bəlkə mənimsəyib xarici ölkələrdə yerləşdirdikləri maliyyə və sahiblərində görürlər bu gücü. Bir dəqiqə, burada mənim dəyərli dostum, burada mənim dəyərli dostum, Nemət bəy sosial siyasətdən danışdı və verilən əmək haqlarının, pensiyaların cüzi olmasından söhbət getdi. Diqqət yetirin, mən tələbə olarkən bəyənmədiyimiz Sovet devləti vaxtında tələbə təqaüdümlə təyyariyə bilet alıb Moskvaya gedib gələ bilərdim. Bu günləri hansı tələbə aldığı təqaüdlə öz rayonuna gedə bilir? Nəyə bilet, hansı pensiyacı aldığı pensiya ilə ona yazılan uzun dərman siyahısını apteklərdən ala bilir? Bunlar bizim ölkəmizi elə vəziyyətə salıblar ki, burnu qanayanla barmağı qanayana qədər qonşu İrana qaçırlar. Uzun illərdir dərd çəkirdik. Cənubi Azərbaycanda dilimiz işlətmir. İndi gözünüz aydın olsun. Cənubi Azərbaycanın sərhəd şəhərlərində, bütün xəstəxanalarında və poliklinikalarında türk dili işlədilir. Çünki sizin yeritdiyiniz siyasət nəticəsində o qədər xəstə müstəqil Azərbaycandan İrana üz tutub ki, hətta oranın səhiyyəsi öz dövlət dilində işərək, İndi türk dilində, Azərbaycan dilində çıxış edir. Bu günləri
diqqət yetirin. Azərbaycan tarixin kənd təsərrüfatı ölkəsi kimi tanınıb. Azərbaycan tarixin yetişdirdiyi kənd təsərrüfatı məhsulları ilə nəyinki özün ödəyib, eyni zamanda karvan Azərbaycandan harici ölkələrə kənd təsərrüfatı yükləri gedib, meyvə quruları gedib, bağçılıq məhsulları gedibdir. Amma bu günləri bunların yeritdiyi siyasət nəticəsində ilk dəfədir ki, tarixin məhz bu məqamında kənd təsərrüfatı ölkəmizdə ziyanlı sahiyyə çevrilir. Ona görə ziyanlı sahiyyə çevrilir ki, kəşkinin əməyinə haram qatırlar. Qanunsuz mallar gətirirlər, kömrüksüz mallar gətirirlər, vergidən yayılan mallar gətirir, Azərbaycan kəndisi bir çörəyə möhtac edirlər, onu müflis edirlər, onu məzlumlaşdırırlar, onu təqayülə sığınan yazıq fağır bir vətəndaşa çevirirlər. Zülm olan yerdə direniş olmalıdır. Eşk olsun sizlərə ki, bu direnişi sizlər təşkil edirsiniz. Minlərlə həkimin, minlərlə müəllimin, minlərlə məmurun və mədəniyyət işçisinin bu günləri ürəyindən qara qanlar axır. Aldığı ilə aldığın evinə apara bilmir. Çünki bugün Azərbaycan vətəndaşına verilən əmək haqqı gedib evə çıxası əmək haqqı deyil. Bunlar xarici ölkələrdə məktəblər təmir edirlər, kompüterləşmə proqramları aparırlar, kilisələr, muzeylər təmin edirlər. Bir anlığa çıxıb Azərbaycanın dağ rayonlarına, aran rayonlarına baxsınlar, Azərbaycan uşağı, Azərbaycan körpəsi hansı səfalət içərisində, dağılıq məktəbdə, başının üstünə toz torpaq, yağış tökülən məktəblərdə dərs adına nə isə keçirlər. Deyirlər ki, biz tələb edirik, müəllimlərin əmək haqqısı qalxsın. Deyirlər, artıra bilmərik. Niyə? Çünki sayları 300 mindən çoxdur. Əgər müəllimlərin maaşı qalxsa, inflyasiya yaranar. Milləti aç saxlamaq hesabına, inflyasiyanı saxlayanlara ar olsun. Dəyərli dostlar, dostlar, bir il bundan əvvəl ölkəmizdə seçki keçirildi. Onun hansı formada keçirildiyinin siz şahidlərisiniz. Total saxtakarlıq, vətəndaşın seçki haqqının mənimsənilməsi və beynəlxalq aləmin verdiyi 58% saxtakarlıq faktı ortadadır. Qarşıdan bələdiyyə seçkiləri gəlir. Kimin bu günləri yadına düşür ki, Azərbaycanda dekabr ayında bələdiyyə seçkisi olacaq? Bələdiyyələr bu günləri elə məqmun olunmuş bir vəziyyətə salmışdır ki, indi hakimiyyət nümayəndələri özü də etiraf edirlər ki, bələdiyyələr torpaq satmaqdan başqa bir yerə yaramır. Ümumiyyətlə, 20 il ərzində bu hakimiyyətin yeganə mənimsədiyi, öyrəndiyi şey alqı satqıdır. Və bundan başqa demək olar ki, bunlar ortalığa bir şey qoya bilmədilər. Gələn il parlament seçkiləri gəlir. Seçki islahatları keçirtmək lazımdır. Seçki komissiyalarını dəyişmək lazımdır. Vətəndaşın səsinə dayanan etimadlı bir hakimiyyət yaranmaq lazımdır. Nə İlham Əliyevin rəhbərlik etdiyi prezident hakimiyyəti legitimdir, nə Milli Məclis legitimdir, nə hökumət legitimdir. Bu günləri Azərbaycan bir qeyri-legitimlik məcrasına yuvarlanıb ki, bu məcradan Azərbaycan cəmiyyətin seçki islahatlarının keçirilməsi və normal, azad, demokratik, vətəndaşın səsinə dayanan demokratik bir seçkinin keçirilməsi dayana bilər.
Ona görə də siyasi məhbuslarımızın bu günləri böyük bir hissəsi azad seçki tələbi ilə yaşadığı üçün, mübarizə apardığı üçün bu günləri həbsdədir. Anar Məmmədli, Bəşir Süleymanlı, Rəsul Cəfərov, Leyla Yunusov və digərləri, İntiqam Əliyev bu günləri ona görə həbsdədir ki, onlar azad seçki istəyirdilər, demokratik seçki istəyirdilər və bu günləri sizin bu meydanda onları müdafiə etməyiniz, öz iradənizi ortaya qoymağınız, hesab edirəm ki, bu vicdan məhbuslarımıza, siyasi məhbuslarımıza böyük dəstəkdir. Eşq olsun sizlərə, bu vətən bizimdir. Öz iradəmizi ortaya qoyub bu vətəni sizlərə azad edəcəksiniz, bizlər azad edəcəyik. Azadlıq! Azadlıq! Dostlar, indi mitingimizin qətnaməsini sizə çatdırmaq üçün sözü Nida İdarə Heyətinin üzvü Məcid Mərcanlıya verirəm. Hörmətli bəylər və xanımlar, əvvəla sizi həbsdəki nidaçıların adından salamlayıram. Sizə təşəkkürlərini və sevgilərini göndərdilər. Sağ olun ki, gəlib bugün. Başda nidaçı olmaqla bütün məhbusları dəstəkləyirik. Var olun. Milli Şuranın 9 noyabr mitinginin qətnaməsi. Azərbaycanda avtoritar idarəçilik və qərbə inteqrasiyadan imtina siyasəti güclənməkdədir. İlham Əliyev hökuməti ölkədə gerçək müxalifəti və vətəndaş cəmiyyətini yox etmək üçün repressiya siyasətindən əl çəkmir. Hazırda ölkədə 100-dən çox siyasi məhbus var. Ölkənin çox görkəmli hüquq müdafiəçiləri, ictimai fəalları, vəkilləri və jurnalistləri müxtəlif saxta iddiamlara həbs edilirlər. Eləcə də həbs təhlükəsi və təqib təzyiqi altında olan daha neçə ictimai nümayəndəsi var. Ölkədə söz, mətbuat və ifadə azadlığı tamamilə boğulur, insanlar fərqli fikirliyə görə sıxışdırılır, təqib təzyiqi və həbsə məruz qalır. Hakimiyyət müstəqil media orqanlarının formalaşması imkan vermir, müstəqilliyi qoruyub saxlamış Azadlıq qəzeti və bir neçə bəzi media quruluşları isə olduqca çətin şəraitdə və şərtlər altında fəaliyyət göstərir. Tənqidçi jurnalistlər, o cümlədən Əliyevlərin korrupsiya əməllərini araşdırmaları ilə məşhur olan Xəzri İsmail sərt təhdid altındadır. Həqiqi vətəndaş cəmiyyəti institutları, QT-lər bütün gücü ilə sıradan çıxarılır. Onların bank hesabları bağlanıb, rəhbərlər ya həbs edilib, ya da ölkədən getməyə məcbur olub. Hakimiyyət ölkədə insan hüquq və azadlıqları sayəsində yaradılan dözülməz vəziyyətlə bağlı beynəlxalq birliyin tənqid və tələblərini süngü ilə qarşılayır. Beynəlxalq təşkilatlar, ABŞ, Avropa Birliyi məhz Azərbaycanda demokratiya tələb etdikləri üçün düşman elan edilir. İlham Əliyev hökuməti ölkənin maraqlarını nəzərə almadan və riskə ataraq demokratik qərb dünyası ilə münasibətləri kəskinləşdirir. Ölkədə bələdiyyə seçkilərinə qədəm qoysa da və qarşıdan növbəti parlament seçkiləri gəlsə də hakimiyyət hər hansı seçki islahatına meyilli görünmür. İndiki seçki komissiyaları və qanunvericiliyə isə heç bir demokratik seçkiyə zəmanət vermir. Ölkədə iqtisadi vəziyyət ağırlaşmaqdadır. İqtisadiyyatımızın əsas neft sektoru üzərində qurulduğundan və dünya bazarında neftin qiymət düşməkdə olduğundan əhalin daha çətin sosial iqtisadi vəziyyəti gözləyir. Ölkədə korrupsiya və monopoliya daha da güclənir, milli gəlirlər getdikcə daha da çox bir əldə cəmləşir. Milli Şura bütün bu sadalananları və ölkədə yaranmış vəziyyəti nəzərə alaraq etiraz mitinglərini davam etdirməyə qərar verib. Milli Şura hesab edir ki, bu vəziyyəti dəyişmək, hakimiyyəti islahatlara məcbur etmək, ilk növbədə isə siyasi məhbusların azadlığına nail olmaq üçün xalqın öz tələbini və etirazını kütləvi ifadə etməsi mühüm əhəmiyyət daşıyır. Beləliklə, Milli Şuranın təşkilatçılığı ilə keçirilən bu miting adından hakimiyyətdən tələb edilir. 1. Bütün siyasi məhbuslar dərhal və qeyd şərtsiz azad edilsin. 2. Ölkədə vətəndaşların fundamental hüquq və azadlıqları təmin edilsin. Siyasi partiyalara, vətəndaş cəmiyyəti institutlarına, azad mətbuata təzyiqlər dayandırılsın, sərbəst toplaşma və azadlığı təmin edilsin. Proporsional seçki sisteminin bərpasını, seçki komissiyalarının dəyişdirilməsi də əhatədən geniş seçki islahatı aparılsın. Avropa Birliyi ilə inteqrasiya siyasəti gücləndirilsin. Hökumətə Avropa Birliyi ilə asosiasiya sazişini imzalamaq niyyətini bəyan etsin, saziş üzrə işi sürətləndirsin. 5. Milli sərvətlərin, xüsusilə neft gəlirlərinin talan edilməsinə, ölkədə tuğyan edən korrupsiya və rüşvətə son qoyulsun. Əhalinin ehtiyat içində yaşayan təbəqələrin həyat səviyyəsini yüksəltmək üçün ünvanlı sosial proqramlar həyata keçirilsin.
neft fondundan qeyri-neft sektorunun inkişafı üçün səmərəli istifadə olsun. Çox sağ olun.